Yəqin çoxları Azərbaycan Təbabəti Muzeyi haqqında məlumata malik deyil. Bu muzey 1984-cü ildə ölkəmizin təbabət irsini qorumaq, gələcək nəsillərə çatdırmaq məqsədi ilə yaradılıb. 1986-cı ildən rəsmi şəkildə fəaliyyət göstərən muzeyin binasında 1914-1917-ci illərdə Nəriman Nərimanovun müalicəxanası yerləşib. Burada onun tibbi məqalələri, şəxsi əşyaları, oğlu Nəcəfə məktubu nümayiş etdirilir. Muzeydə Nəriman Nərimanovun fəaliyyəti geniş qeyd olunur və Musabəyovun və Nəriman Nərimanovun büstləri də var və onların bu səhiyyənin inkişafında, xüsusən də səhiyyə risk komissarlıq yarananda, ölkə müstəqillik əldə eləyəndə də bu dövrdə də doğrudan və bu barədə dekretlər, qərarlar veriləndə də, yəni bunların sənədlərin surətləri gələn dinləyicilərdə geniş deməli maraq oyadır. Bina ümumilikdə 2 mərtəbədən, 9 zaldan və hücrələrdən ibarətdir. Muzeydə İbn Sinanın büstü, onun bu günədək Avropanın bir çox tibb universitetlərində tədris edilən Həkim Elminin Qanunu əsərinin 1143-cü ilə aid əlyazmasının fotoşəkilindən tutmuş, müxtəlif dövrlərdə səhiyyəmizin inkişafında xidmətləri olan görkəmli şəxslərin şəkilləri, digər qiymətli materiallar yer alıb. Burada ümumilli lider Heydər Əliyevin rəhbərliyi dövründə Bakıda və digər şəhərlərdə açılmış o dövr üçün ən yeni cihaz və avadanlıqlarla, tibbi ləvazimatlarla təmin olunmuş, ittifaq əhəmiyyətli ixtisaslaşdırılmış mərkəzlərdən, keçmiş Sovetlər Birliyində və xarici ölkələrdə çoxlu sayda yüksək ixtisaslı kadrların hazırlanmasına dair şəkillər nümayiş olunur. Ulu Öndərin müxtəlif konfranslarda iştirakını, tibb işçiləri ilə görüşlərini əks etdirən fotoşəkillər də nümayiş etdirilir. Muzeydə oftalmologiyanın inkişafında əvəzsiz xidmətləri olan akademik Zərifə Əliyevanın fotoşəkilləri çoxşaxəli elmi fəaliyyətinə dair sənədlərdə sərgilənir. Doğrudan da Azərbaycan səhiyyəsinin, bütünsə obri digər sahələrdə olduğu kimi, Azərbaycan səhiyyəsinin inkişafı da bilavasitə Ulu Öndərin adı ilə bağlıdır. Doğrudan da burada biz həmin zalda eksponatlara baxanda, müəyyən görüşlər, sənədlər, şəkillərə baxanda bir daha yəqin eləyirsən ki, doğrudan da fəxr etməliyik ki, bizim Ulu Öndərimiz var. Azərbaycan səhiyyəsi necə də inkişaf edib? Bizim həm Heydər Əliyevin birinci dövrü, rəhbərliyi dövrü, yəni Azərbaycan Mərkəz Komitəsində birinci katib vəzifəsində işləyəndə, həm də ikinci dövrdə Azərbaycan Respublikasının müstəqil Azərbaycan başçısı olanda necə də bu ölkəni qurub, digər sahələr qurulduğu üçün məhz səhiyyənin də qurulmasında Heydər Əliyevin böyük rolu olub, bu da ki, bu zalda öz əksini tapmışdır. Muzeyin 9-cu zalı Prezident İlham Əliyevin rəhbərliyi altında səhiyyə sahəsində görülən işlərdən bəhs edir. Yeni tikilmiş, əsaslı təmir olmuş, ən müasir avadanlıqlarla təchiz edilmiş tibb müəssisələrinin görüntüləri bu fəaliyyətin sübutudur. Muzeyimizdə 993 hal-hazırda zalda eksponatlar nümayiş olunur və burada dioramalar, fotoşəkillər, şəxsi əşyalar, büstlər, əsərlər, elmi əsərlər, yazılan əsərlər və şəxsi deməli monoqrafiyalar öz əksini tapıb və bunlar da ki, doğrudan da bizim muzeyimizi daha zəngin edir və daha baxımlı edir. Ekspozisiya 1918-ci ildən bu günə qədər Azərbaycanın səhiyyə naziri olmuş şəxslər haqqında məlumatla yekunlaşır. Azərbaycan Təbabəti Muzeyi ölkəmizin səhiyyə sistemi haqqında dəyərli mənbə rolunu oynayır. Muzeyimiz daha da inkişaf edəcək, daha da çox dinləyici qəbul edəcək və olan bu varlıqların gələcək nəsilə ötürülməsində böyük və önəmli rol oynayacaq.